Çeçen yaraqlılarının lideri Ramzan Kadyrov hiss edir ki, Rusiya prezidenti Vladimir Putinin hakimiyyətdən kənarlaşdırılacağı və ya ölümündən sonra onu çox təhlükələr gözləyir və özünü xilas etmək lazım gələcək. O cümlədən o öz ordusunun müdafiəsinə ümid edir. Bunu Rusiyalı müxalifətçi, jurnalist və sosioloq İqor Yakovenko bəyan edib. O deyib ki, Kadyrov özü üçün artıq ehtiyat hava limanları hazırlayıb. O anlayır ki, Putinin ölümündən və ya hakimiyyətdən kənarlaşdırıldıqdan sonra onu parçalayacaqlar. Kadyrov şübhəsiz ümid edir ki, öz ordusu onu qoruyacaq. Bu adam dollar milyardçısıdır və tamamilə əmindir ki, onun ehtiyat hava limanları vardır. Bu hansısa müsəlman ölkələrindədir, müxalifətçi qeyd edib. Onun sözlərinə görə Kadyrov beynəlxalq siyasət aparır. Bu da ona bir sıra müsəlman ölkələrində özünə sığınacaq tapmağa imkan verəcək. Ümumiyyətlə, bu adamlar kifayət qədər səmərəli beynəlxalq siyasət aparır. Faktiki olaraq, hər birinin özünün Xarici İşlər Nazirliyi var. Bu, həm Lavrovdan daha səmərəli hərəkət edən Prigojinə, həm də öz beynəlxalq siyasətini aparan Kadyrova aiddir, Yakovenko deyib. Dünən yanvarın 21-də Amerikanın müharibənin öyrənilməsi institutunun analitikləri Kadyrovla bağlı belə bir iddialı məlumat yayıb. Kadyrov, Ukraynada qazi və imamlardan Qafqazın müsəlman əhalisinin Ukraynanın işğal edilmiş ərazilərinə uzunmüddətli köçürülməsi məqsədi ilə sosial şəraitin yaradılması üçün istifadə etməyə ümid edə bilər, hərçənd, hər hansı belə planların olması barədə müstəqil sübutlar yoxdur. Sonradan bəlli olub ki, Kadyrov Ukraynanın müvəqqəti işğal edilmiş ərazilərində öz təsirini artırmağa can atır. Öz hərəkətləri ilə o Krimdə gərginliyi gücləndirir.